Şehitler güneş kimi nurçilerin her zaman. Şehitler gedən yolu bağlaya bilməz tufan. Şehitler el yolunda canını verib qurban. Şehitler qanlarıyla boyayıblar torpağı. Şehitler zilzələrə qaldırıblar bayrağı. Şehitler yatan torpaq ocağa pirə dönər. Şehitler xiyabanı uzaqlardan görünər. Şehitler anılan bir qərənfilə bilməz. Şehitler bu dünyada dönərlər bir günəşə. Şehitler ölmez olur, yaşayırlar hemişe. Şehitler gayret tacı, ucalık zirvesidir. Şehitler hakkın sesi, azadlık nəğməsidir. Şehitler yatan qədir istiqlal türbəsidir. Şehitler tanrımızın sevdiği bəndələrdir. Şehitler ömür heç vaxt, ömrü dünya qədərdir. Şehitler candan artıq sevdilər ama. Şehitler koymadılar sönə ocağı, odu. Şehitler kazandılar müqəddəs şehid adı. Şehitler bu torpağın, bu xalqın qan yaddaşı. Şehitler igidliyin, hünərin yol yoldaşı. Boş evde demişdi ki, məndən narahat olmayın. Biz, yani yaxşı yok, yani bizden hiç narahat olmayın. Ondan sonra, axırıncı danışdığımızda biz bildik ki, müharibədə olub kardeşim. Deyir ki, siz hiç narahat olmayın, torpaqlarımızı alıp gələcəyik, hiç nədən qorxmuram, ata hiç narahat da olma. Şəhidlər verən vətən başını uca tutar. Şəhidlər verən millət hər arzusun çatar. Şəhidlər gözəl yerdə cənnətdə rahat yatar. Şəhidlər el obaya yol göstərən mayaqdır. Şəhidlər zülmətlərə nur çiləyən çıraqdır. Şəhidlər, siz ölümdən, siz qandan qorxmadınız. Şəhidlər, çətin anda siz candan qorxmadınız. Şəhidlər, qəlbimizdə qərar tutub adınız. Şəhidlər deyiləndə dağ, daş da ağlayır. Şəhidlər deyiləndə sellər, sular çağlayır. Şəhidlər ana yurdun qüruru, istiharı. Şəhidlər, qorudunuz hər an namusu, arı. Şəhidlər insanların ucası, bəxtiyarı. Şəhidlər qalxan yerə qalxa bilməz hər vətən. Şəhidlər doğurdu ki, yaşasın ana vətən.